Bıraş, akşamınız xeyir, qadanız alalım. Ne tersiz, Murat, ne var, ne var? Bratişka, bugün bu canlı yayın taşımamın bir iki tane yunansları var. Demek bu Musal var ya, bu İranda oturan, oran deşiği. Ben prosto bizi isteyen bu maladiyorsun zamanlara kadrlara deyirəm ki, bu insanlar özleri için bilsinler, zablıcılığın yetişmesinler. Sen onu biz bilmiyor, o dalga vaxtı, deşikti. Biz onun sözümden kiməsə söz götürük deyən adam deyik. Bizə qaqaşın vaxtında da şah lazım deyir, indi də şah lazım. Orada bir iki üç tane Yunan var. Bunu size bəri baştan kursanit edeyim. Bu adam demek həm İslamla deyəcəm, həm Varapskoyla, həm Lütskoyla. İslamda bu adam münafiqdir. Yani zafer ver, sən April Dilitsa ol, bax gör sənə nə lazımdır. İbadət edirsən, yoxsa namaz qılırsan, yoxsa nə bilim, nəsə deyirsən, bu bir. İkincisi Lütskoyda, sən qalima cırıqsan, sən vətən xainisən, mən cinayətkar ola bilərəm, amma xəyanətkar ola bilmərəm, o şeylər bizdən çox uzaqdır. Qaldı orada da deyirsən ki, milletimizin xalqı bizim anasına başına sürdür. Şakal blidina bled. Mən oğlanam, mən Azərbaycanı hər yerdə, hər bir ölkənin küçələrində təmsil edirəm, zırıq. Azərbaycanda yaxşı qadın mənim anam bacımdır, yaxşı kişi də əmim dayım axsaqqalımdır, yox bana vurdu. Mən Azərbaycanda cinayətkar olaram, mən amma Azərbaycanı xəyanət edirəmmərəm. Azərbaycan mənim canım, ciyarımdır, elim, obamdır. Ona da canım fədə olsun bu ya. Bu iki. Qaldı karoke bu tipa ortalıq. Ortalığa da qalanda sən qalima cırıqsan. Sən dördün belediyina deyirdin ki 60 tane oğlun adınla Turqay gətdi mənə proqon verdi. Açdım oxudum. Götüm yiyirdi onunla deyirdin. Bacınına qızına verim. Bülü indi yoxdur. Başlayırsınız. Bülü yoxdur bilək biz varıq. Sikərəm sizin şahınızı, şahınızın da padişahını bilir. Götün yircə. Dördüncüsü də orada qardaşlarımın adını çəkirsən. Namik, dedi ki, sən əhlişiyəsən.